Mən təklif edirəm ki, belə bir abstrakt, çox şahəli bir mövzudan başlayaq. Bildiyim qədər görkəmli dirijor Mravinski, Tarkovskinin operatoru Rerbrev ilə çox yaxın idi və onlar dostluq eləyirdilər. Və ümumiyyətlə, o vaxtı belə bir ənənə var idi ki, fərqli incəsənət sahələrinin adamları, onların arasında ünsiyyət var idi. Əslində, Azərbaycanda da müşahidə olunurdu belə hallar, belə bir tendensiya. Səncə, hal-hazırda bu ənənə davam edirmi? Yəqin ki, belədir, çünki müəyyən mənada o zamanki dövrü nəzərə alsaq, indiki dövrdə ən azı heç birbaşa ünsiyyət olmasa da bu sosial şəbəkələr və s. bu, belə deyək, amillər bu təması qurmaq üçün bir vasitəyə çevrilib. Amma birbaşa olan, bilavasitə olan əlaqələr əlbəttə müəyyən mənada dostluq, əməkdaşlıq, bəlkə də birgə layihələrin, necə deyərlər, ərsəyə gəlməsi. Bunlar baş verir, amma deməzdim ki, bu çox bir sayda, yəni belə layihələr var, amma olur. Olanda çox sevindirici haldır. Bunun səbəbi nədir? Yəni, niyə görə o qədər də müşahidə olunmur? Mən belə düşünürəm ki, burada obyektiv məsələlər də var, subyektiv məsələlər də var. Obyektiv məsələ ondan ibarətdir ki, bəzi hallarda insanların adi, hətta məişət qaydaları ilə, yəni rastlaşdığı problemlər onların yaradıcılığına müəyyən mənada təsir edir. Hardasa maddi məsələlər çıxır ortaya, problemlər, hardasa başqa hətta mənəvi, belə deyək, əlaqələr. Yəni, sual belə verim də, tutaq ki, sənin konsertin olanda mən çalışıram bir həmkar olaraq, çağdaşçı olaraq, bir dost və qohum olaraq Əsas gəlib məsələ. Azərbaycan sayağı dedi budur. Gəlim və konsertlərində iştirak edim. Deməli, mənim filmlərimin və yaxud rejissor olduğum və yaxud prodüser olduğum tədbirlər olanda sən də gəlib baxırsan. Amma bu sırf ünsiyyət məsələsidir. Bu əslində yəni bizim hal-hazırda birgə layihəmiz olmayıb. Əlbəttə. Gəl indi bunun kökünü tapaq. Niyə görə olmayıb? Bax, bu artıq çox qəliz məsələyə çevrilir. Bu suala əslində cavab vermək çox çətindir. Çünki yenə də deyirəm, o həmin o hisslər, düşüncələr ola bilər ki, üst-üstə düşür. Amma məsələn, hətta biz bugün oturaq bir layihə üzərində düşünsək belə, bunun artıq reallaşması müəyyən mənada dəstək tələb edir. Burada da bizim ikimizin bacardığımız, necə deyərlər, sahədən ayrı müəyyən başqa detallar da var. Yəqin ki, bunların lazımi qədər qayğısı, diqqəti olmadan bu dediyimiz layihələr baş tuta bilməz. Görünür, bu belədir. O dövrki, necə deyərlər, mühit, o dövrün reallığı bir başqa idi. Çünki orada bəlkə də məcburi qaydada o insanları bir-birlərinə qovuşdurub, müəyyən, necə ki, o Sovet vaxtı qos konsert var idi, məcburi qaydada ifaçılar bu şəhər, o şəhər, ittifaqın, keçmiş ittifaqın müəyyən respublikalarında özləri belə istəmədən belə müəyyən konsert salonlarında çıxış etməli idilər. Və yaxud filmlər, sifarişli olan, olmayan, müəyyən mənada hansısa tədbirə görə bir neçə qurumun birləşib bir layihə üzərində çalışması. Yəni, belə şeylər var idi. Ola bilər, indi bu məsələlər azalıb və yaxud müəyyən mənada ab-hava dəyişib. Bu, əslində, çox maraqlı məqamdır. Məncə, biz daha ətraflı bunu müzakirə etməyə bizim şansımız olacaq. Amma bu paradiqmanı dəyişmək üçün nə etməli? İlk növbədə mənə elə gəlir, bizdən də bir şey çox asılıdır. Şəxsi layihələrim üzərində çalışanda, işləyəndə mən maksimum çalışıram. Həm bizim vokal musiqiçilərimizi, həm hətta fotoqrafları necəsə cəlb edim. Çünki mənim üçün həmişə belə deyim də, çox romantik mənə gəlirdi ki, eyni nəslin adamları fərqli sahələrdən eyni layihə üzərində çalışırlar, işləyirlər, ünsiyyət qururlar və s. və ilaxır. Amma bunu daha, deməzdim institusional, amma ən azından yəni bu paradiqmanı dəyişmək üçün səncə nələr etməliyik? Çünki, yenə deyirəm, bizdən də bir çox şey asılıdır. Yəqin ki, müəyyən mənada bizim də əlbəttə üzərimizə hardasa bəlkə də əsas iş düşür, amma burada zəncirvari bir-birinə bağlı olan məsələlər də var. Yəni, o mühitin yaranması üçün, o insanların bir-birinə Bəli, qovuşması, bəli. o yaradıcı qrupun ərsəyə gəlməsi, yəqin ki, yenə də o birincisi o yaradıcı şəxslərin ərsəyə gəlməsidir.
onların ərsəyə gəlməsi üçün. İndi biz, məsələn, hərəmiz öz sahəmizdə hansısa müəyyən pilləyə qədər gəlib çıxmışıq. Amma bizdən sonra da gələn nəsil artıq yetişib. Mənə elə gəlir ki, kifayət qədər həm kino sahəsində, həm ədəbiyyat sahəsində, həm musiqi sahəsində kifayət qədər həmkarlarımızdan çox maraqlı, hətta beynəlxalq uğur qazanan həmkarlarımız var. Var, hər bir sahəmizdə, yəni bu var. Yəni bu, bunların bu qovuşma məsələsi biraz çətin məsələdir. Sualım elə ondadır. Müəyyən layihələrə başlamalıyıq, belə çıxır. Bu layihələrə də məhz o düşündüyümüz insanların cəlb edilməsi məsələsi olmalıdır və onların belə deyək, istedadlarının səviyyəsini nəzərə alaraq onları cəlb etmək lazım. Məsələn, biri çox gözəl rəssam ola bilər, amma məsələn, rəssamlıqdan başqa onun bir başqa istedadı da ola bilər ki, bizim o ümumi işimizə xeyir gətirə bilər. Deyək ki, tək dirijor kimi yox, məsələn, hansısa təşkilatçı kimi, kino rejissor kimi yox, prodüser kimi yox, müəyyən mənada, nə bilim, orada texniki işləri bilən bir insan kimi. Dəqiq də demək olmur ki, nə etmək lazımdır. Haradasa deyəcəksən ki, maddiyyat lazımdır. Maddiyyatı da götürəndən sonra deyək ki, onu ayırdılar. Bununla nə etməlisən? Hansı, belə deyək, səmtdə bu iş aparılmalıdır? Bu da biraz ağır məsələdir. Mən niyə görə bu sualı verdim? Çünki mən hələ də bu suala cavab tapmamışam. Mən də. Aysa, deməli, burada daha dərin bir məsələdir. Bir sualı da verim. Ola bilsin ki, bu sualdan sonra biz hansısa bir ortaq nöqtəyə ola bilsin ki, çatdıq. Ümumiyyətlə, cəmiyyət tərəfdən bir növ mədəni sifariş varmı? Hal-hazırda mən bunu görmürəm, müşahidə etmirəm. Çünki cəmiyyətin beyni sadəcə olaraq internetlə deməzdim ki, dolu. Müəyyən, yəni əksər hissəsi məhz bu tərəfə, yəni necə deyərlər, öz fikrini yönəldir. Və bunun səbəbi olaraq artıq, belə deyək, öndə olan, hətta ciddi bir yüksək səviyyəli bir məsələlərə diqqət yetirmək biraz çətinləşib. Amma bizim yenə də missiyamız elə odur ki, onları ona cəlb edə bilək. Amma təbii. Oradan da sifariş gəlməsi üçün yenə deyirəm ki, zəncirvari məsələlərdir. Burada təhsildə rol oynayır, cəmiyyətdə olan müəyyən qayda qanunlar, ab-hava, mental xüsusiyyətlər. Yəni, bizə əslində yad olan bir, necə deyərlər, mədəniyyət, bizim, məsələn, bu simfonik musiqi. Bizə bu 20-ci əsrin əvvəlində gələn bir mədəni bir yoldur. Üzeyir bəy, dahi Üzeyir bəyin bizə göz açdığı, yəni deyək ki, belə böyük bir iş idi. Kinematografada onun həddən artıq çox böyük təsiri olub. Hər bir sahədə, hələ adi o riyaziyyat kitabını yazdığından tutmuş, bütün o filetonlar, əsərlər, onu ayrı bir veriliş lazımdır ki, o cürə böyük şəxsiyyət haqqında nəsə fikir bildirəsən. Amma səncə... Dediyim kimi, yəni bunlar ki, bizim cəmiyyətə müəyyən, yəni tariximizin müəyyən dövrlərində gəlib, inkişaf edib, öz, belə deyək, renesans dövrünü yaşayıb, daha sonra müəyyən indi tarixi hadisələr baş verib, problemlərimiz də olub, hal-hazırda da var. Onların yəni həlli, cəmiyyətin buna münasibəti, cəmiyyətin bundan necə ilham alması və dediyin bu mədəni sifarişlərin olub ya olmaması. Bunlar da hardasa mən buna həm normal baxıram, həm də qeyri, yəni biraz normal münasibətim də var buna. Çünki insanların özlərinin də buna qarşı bir istəkləri olmalıdır. Ən azı bilmədən hətta yüksək bir nöqtəyə, pilləyə doğru yəni istiqamət götürən bir insan faktoru ortada olmalıdır. Mən belə düşünürəm, bəlkə fikrimi o qədər dərin çatdırmaq. Yəni, mən elə başa düşürəm, çünki mən də əslində bir növ o qənaətə çatmışam. Cəmiyyətimiz xüsusilə son zamanlar, yəni ki, bir dekadımı deyim, 2, 3, 4 və bəlkə daha çox, yəni ruhani qidaya o qədər də maraqlı deyil. Yəni ki, cəmiyyət özü sözün fəlsəfi mənasında materiallaşıb. Doğru. Məsələ də elə bundan ibarətdir ki, hər şey belə süniləşmiş bir tərəfə yönəlir. Bunun
Yenə də demək olmaz ki, bu çox pisdir, belə olmamalıdır. Bunun müəyyən müsbət məsələləri tərəfləri də var. Müsbət də bəlkə də, bəlkə. Yəni texnikanın inkişafını nəzərdə tuturam. Təbii, təbii. Müəyyən elmi məsələlər təbii, var da, hansılar yəni, inkişaf edir. Mən indi məsəl üçün süni intellektlə həddən artıq çox maraqlanıram və görürəm ki, inanılmaz proseslər baş verir. Yəni biz bir növ artıq gələcəkdə yaşayırıq, özümüz dərk eləməmişik hələ. Amma məsələn, belə deyim. Hər kinematografçı Cannes Film Festivalını, tutaq ki, deyirəm Cannes Festivalını, bir növ belə, necə deyim, məbəd, bir növ belə... Mərkəz bəli, bir nöqtə kimi. Kinematografiyanın, dünya kinematografın belə mərkəz nöqtəsi kimi qəbul edir. Mən hal-hazırda öz dostlarımla danışıram, həmkarlarımla danışıram, Facebookda izləyirəm və s. sosial şəbəkələrdə. Mən görürəm ki, tutaq ki, Nuri Bilgə Ceylan yeni filmi çıxıb, orada premierasıdır. Və zal demək olar ki, dolmayıb. Yəni, yarı boşdur. Və yaxud yarı dolu, indi mən çox pesimist. Tam dəqiq demək olar. Və təkcə, yəni bu da Nuri Bilgə Ceylandır. Yəni ki, bu artıq belə də yaşayan canlı bir əfsanədir, rejissor olaraq. Amma izləyirəm, tutaq ki, kino tənqidçiləri Cannes Festivalında hal-hazırda məqalələr yazır, filmləri izləyir və s. Və təkcə orada yox, digər filmlərdə də, premieralarda. Çox az adamdır. Az adam var və mən hətta onların deməli, sosial şəbəkələrdə bir-birinə danışığını izləyirəm. Deyir ki, hə, əlbəttə ki, eyni zamanda, filmlə eyni zamanda furşət salıblar, cəmat gedir furşətə, məsəl üçün də. Yəni ki, təşkilatın amma bu dərəcədə. Yox, məncə bu təkcə təşkilat deyil. Niyə görə? Çünki yəni əgər siz Cannes Film Festivalındasınız, filmə baxmağa gəlmisiniz. Təbii. Furşət sizi maraqlandırmalıdır. Biz çatırıq eyni yəni məğzə, eyni məqama çatırıq ki, çox material bir şey. Mənəvi qıda qalır bir tərəfdə. Mənəvi qıda qalır bir tərəfdə, keçirilir. Yəni ki, bu bir qıdaya keçirilir. Sözün mənasındakı qıdaya. Və demək ki, bu təkcə Azərbaycanda baş verən proses deyil. Bu, ümumiyyətlə, global bir məsələdir. Və belə deyim, bu o deməkdir ki, bu əslində sualdır. Bu o deməkdir ki, bizim sənətimiz, yəni simfonik musiqi və kinematografiya o qədər marginallaşıb ki, belə deyim də, sən mənim filmlərim premierasına gələcək sənin təqdimatlarına, mən də tutaq ki, sənin və çox balaca, marginal bir kütlə olacaq, hansı ki, sırf yəni, lokal bu işlən, lokal. Bu o deməkdir, yaxud həqiqətən, belə deyim də, bir ümid yeri var ki, nə vaxtsa bu düzələcək. Mən bir növ öz tərəfimdən də bunu deyə bilərəm, əlavə kimi, həmən bu sualın içinə. Və məsələn, indi dirijorluq sənəti, mən bunu artıq bir neçə dəfə qeyd eləmişəm, baxmayaraq ki, biraz köbut səslənə bilər. Amma deyə bilərəm ki, bu sənət artıq son bir 10 ilə yaxındır ki, tam uçuruma gedir. Ölür. Dünyada. Global. Nəyə görə? Çünki burada da o material xarakterli məsələlər, materialist məsələlər çıxır ortaya. Amma ən pisi bunun ondan ibarətdir ki, deyək ki, material məsələsi işin müqabilində ola bilər də. Amma burada iş özü artıq bir şovya çevrilib. Primitiv bir şovya. Bir də görürsən ki, tamamilə musiqiyə heç yad olan bir ünsürlər əmələ gəlir. Səhnəyə, pult arxasına buraxılan insan ümumiyyətlə heç pultun özünə yaxınlaşmamalıdır. Çünki tamamilə keyfiyyət və s. heç bir orada yəni musiqiyə xidmət yoxdur. Və bu amillər özü-özlüyündə uçurumun belə deyək, bir siqnalına çevrilir. Və ümid yerini də mən görmürəm. Nəyə görə? Çünki hər halda öz sahəmi nəzərdə tuturam. Çünki bununla artıq ciddi məşğul olan belə deyək, heç müəllim professor heyəti də dünyada qalmayıb. Çox az sayda bəlkə də qalıb. Onlar da belə deyək, geniş dünya ictimaiyyətinə çıxışları o qədər də yoxdur. Hal-hazırda keçirilən o beynəlxalq müsabiqələr, hansılar ki, məsələn, sırf dirijorluqla bağlı müsabiqələrdən söhbət gedir. Onların 99,9% tam konyektur xarakter daşıyır. Orada hətta mən, bəlkə biraz mən tərəfdən biraz pafoslu səslənə bilər. Deyə bilərəm ki, orada hətta münsiflər heyətində əyləşən
dırnaqarası dirijorların özlərini bəlkə də müsabiqə yolu ilə oraya elə seçməyə məcbur qalmağı olacaqdır. Bunun müəyyən mənada bu paraleli də aparmaq olar həm dinləyicilər baxımından. Çünki dinləyici nədir? Dinləyici ya izləyici. Onların müəyyən mənada məlumatı ola da bilər, olmaya da bilər. İfaçı baxımından, rejissor haqqında və yaxud. Amma ona sən nəyi ötürürsən? O qidanı, sağlam qidanı ötürürsən ona, yoxsa belə deyək, ona ziyan verən, zərər vurucu bir yəni o qida. Hə, ancaq o ki, hə, gəldim, baxdım yalandan, hə, nəsə güya ki, nəyəsə başa düşdüm, getdim. Bu çox maraqlıdır, çünki mən elə hesab edirdim ki, sənin sahəndə vəziyyət daha yaxşıdır. Nəinki mən çalışdığım sahədə. Niyə görə? Və bunun hətta belə deyim də məntiqli bir təhlili də var. Çünki kino istehsalatı əvvəllər həddən artıq çox bahalı bir proses idi. Yəni ən azından kinoplyonkanı yəni satın alması, daha sonra laboratoriyada onun texniki işləri. Texniki həddən artıq çox. Hal-hazırda yəni ki bizim qarşımızda olan bu aparatlar, yəni ki onların qiyməti elədir ki, istənilən şəxs gedib əldə edə bilər bu arada mobil adamlığı. Mobil telefonla da, bəli, Steven Soderbergh yəni artıq film çəkir və hətta festivallarda da qalib gəlir telefona çəkdiyi filmlərlə. Yəni, kino istehsalatının demokratizasiyası elə bir məqama çatıb ki, istənilən adam kameranı əldə edib, nəsə çəkib, özünü bəli kontentdir və özünə rejissor deyir. Ki mən rejissoram və yaxud mən operatoram, təsvir rejissoruyam. Eyni şey bizim sənətdədir. Hər pult arxasına çıxan deyir ki, mən deyirəm. Mən elə hesab edirdim ki, sizin sahədə bu daha çətindir niyə görə? Çünki ən azından musiqiçi olmaq üçün gərək musiqi biliyin olsun. Rejissorluqda mən elə gəlir ki, adətən bir dənə şərf taxıb və bir-iki ağıllı söz deyib özünə rejissor deyən adamlar peyda olur və çox ağır. Yəni ki, bunun qarşısını almaq daha çətindir nəinki sənin sahədə. Yox, əlbəttə belədir, amma bizim sahədə doğrudur. Pult arxasına çıxan insan ən azı musiqi təhsili olmadan çıxa bilməz. Bəli. Sadəcə dirijorluq sənəti özündə bir çox xüsusiyyətlərin toplumu tələb edir. Bu xüsusiyyətlər müəyyən mənada təhsillə də bağlıdır, müəyyən mənada insanın anadan gəlmə olan xüsusiyyətləri yəni yer alır. Bunlar olmadan pult arxasında artıq sən bir, hətta o orkestr üçün də bir primitiv bir elementə çevrilirsin. Çünki dirijorluq əslində belə deyək də bir növ primitiv əgər başa salmaq olarsa bu sinxronizator rolu yəni daşıyır özündə bu məsələ. Bədii məsələləri qoyuram qara. Sırf onun orada olmağı hər kəsin bir yerdə, bir tempdə, bir sürətdə yəni müəyyən əsəri ifa etməsi üçün bu vasitədir. Bəli. Bu vasitəçilik özündə amma bir çox xüsusiyyətləri tələb edir. Və bu xüsusiyyətlər olmayanda bu artıq primitiv şouya çevrilir. Nəyə görə? Çünki o insanlarda ki, o xüsusiyyət yoxdur. Onlar artıq başqa tamamilə musiqiyə xidmət etməyən bir ünsürlərə əl atırlar və bu artıq çevrilir, olur bir sirk tamaşası. Ona görə gülməli məsələlərə çevrilir. Bütün dünyada da hal-hazırda bu baş verir. Və məsələ də burasındadır ki, belə dırnaqarası sənətkarların çoxluğu onların hətta bir-birləri ilə əlaqədə olmaqları, bir-birlərinə o xoşa gəlməz dəstəyin baş verməsi də böyük bir xaosa çevrilir. Bütün musiqi kollektivləri bundan zərər çəkir. Dinləyici, izləyici nəyi görür? Nəticəni görür, konserti görür. Amma konsertdən öncə baş verən o məşqlər, o məşqlərdə baş verən hadisələr, müəyyən mənada... Bir sual da verim. Əgər izləyici, dinləyici tutaq ki, yaxşını pisdən ayıra bilmirsə, onda bu psixologiyanın poz olması kimə aiddir? Musiqiçilərə? Musiqiçilərə, əlbəttə. Çünki musiqiçilər ilk xanədən artıq başa düşürlər ki, pult arxasında dayanan insan
özündən belə deyək, özündə nəyi təsvir edir. Bu məsələlər çox əslində həssas məsələlərdir. Musiqiçilər də özləri də hər biri orkestrda, yəni iri həcmli simfonik orkestri nəzərdə tuturuqsa, orada hər bir insan vacibdir, hər bir insanın rolu, yəni öz yeri var və onların da, onlar insandılar ilk öncə. Onların da hissləri var, onların necə deyərlər, obyektiv, subyektiv fikirləri olur və bu dirijorun onları hamısını bir nöqtəyə yığıb bir nöqtədən də düzgün istiqamətə aparması çox çətin məsələdir. O dediyim xüsusiyyətlər də elə onun üçün lazımdır. Ümid edirəm, növbəti bizdən hətta sonra gələn nəsildədir. Niyə görə? Çünki mən paralel olaraq həm Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində dərs deyirəm. Mənim həm bakalavr, həm magistr olan tələbələrim var. Və onların düşüncəsi, onların dünya görünüşü, onların ümumiyyətli yanaşması mənim üçün həddən artıq çox maraqlıdır. Çünki bir tərəfdən... Çox fərqlidir. Çox fərqlidir. Bir tərəfdən ola bilsin ki, o qədər də akademik, ənənəvi təhsil və biliyə sahib olmasalar da belə, həddən artıq çox azad düşüncəli sözün ən yaxşı mənasında, kompleksiz, və yəni çox sərbəst düşünən insanlardır. Əslində yaradıcı insan üçün çox yaxşı əlamətdir. Və ona görə mən ən azından müşahidə etdiyim bu tendensiya ümid verir, çünki sanki hansısa belə deyim də komplekslər və yaxud hansısa cəmiyyətin bu stigmatizasiyası onlardan tamamilə kənar keçir. Ola bilsin ki, bu müzakirə etdiyimiz kimi ümumiyyətlə bu millenialların və Gen Z-nin belə deyim də hansı xüsusiyyətidir. Çünki artıq belə deyim, mənə elə gəlir ki, biz sonuncu nəsiliyik ki, ümumiyyətlə analoqla bilavasitə ünsiyyət quran bir nəsildir. Analog fotolar, plonka, kasetlər, video kasetlər, VHS və s. Bu keçid dövrünün belə deyək. Bəli, yəni ki biz həm onu gördük, həm də bu yeni texnologiyaları, internetin inkişafını və s. Ortada qalan nəsil. Amma bu yeni nəsil tamamilə fərqli düşünür, tamamilə fərqli sürət paradigmasında yaşayır. Və onu deyirəm də, ritm özü onları ritm özü belə deyək, irəli aparır və özləri də bəlkə də heç bunu müşahidə etmirlər, dərk etmirlər, amma belədir, belə də görsənir. Və ona görə, mənə çox maraqlıdır ki, yəni, belə deyim də, 15 saniyəli video çarxlara öyrəşmiş, yəni bu cür kontentə öyrəşmiş, həddən artıq çox sürətli kontentə öyrəşmiş bu gənclər gedib saat yarımlıq, 2 saatlıq iri həcmli əsərləri dinləməsi. Bu da paradoksal gəlir mənə. Gəlir. Amma o əsərlərin keyfiyyətindən asılıdır. Elə əsər ola bilər ki, 15 saniyədə qulaq asa bilmərsən. Eləsi də ola bilər ki, 2 saatda dinləyərsən, amma doymarsan. Yəni, o zövq almağından, müəyyən mənada, o əsərin atmosferasından və s. Mənim son sualım var, çox üzr istəyirəm. Ondan sonra, yəni ki, mənə elə gələk, mən kifayət qədər suallar verdim, istafetanı verəcəm sənə. Qara Qarayev, Fikrət Əmirov, Xəyyam Mirzəzadə, Akşın Əlizadə. Ondan sonra, yəni ki, hal-hazırda, yəni mən bilirəm, çünki mən də bir növ həmin bu gənc bəstəkarlar, artıq o qədər də gənc deyirlər, yəni biz ilə yaşlılar, amma o bəstəkarlarla mənim də bir ünsiyyətim var. Türkarla, Səid Qəni ilə və ümumiyyətlə həmin o nəsil nümayəndələri ilə. Amma onlardan sonra gələn nəsil yetişməkdədir ya yox? Yəni, hansı tendensiyanı biz müşahidə edirik klasik musiqidə Azərbaycanda hal-hazırda? Yəni ki, əsərlər yazılırmı, maraqlıdırlarmı? Ümumiyyətlə, dünya kontekstinə integrasiya olunurmu?
Elə ən çətin məsələ budur. Hı-hı. Çünki... Və dünyada nə baş verir? Yəni ki... Elə dünyanın Hı-hı. özündə bu qlobal bir məsələdir. Çünki orada da uçurum baş Hı-hı. verir. Bəstəkarlıq əgər nəzərdə tutulursa. Hı-hı. Baxmayaraq ki, hal-hazır ki, bizim həm gənc bəstəkarlarımız bunu inkar edə bilərlər ki, Hı-hı. yox, texnika inkişaf eləyib. Bu texnika inkişaf eləyə bilər. Texnika vasitədir. Hı-hı. Amma bunun içindən nəsə çıxmalıdır axı. Bu texnika ancaq onu kömək edə bilər ki, o material zənginləşsin. Forma məzmun məsələsidir. Bəli. Amma sırf texnikanı göstərmək ki, mən bunu bacarıram, siz məni anlamırsınız və yaxud. Elə deyil. Hər peşəkar musiqiçi çox gözəl də anlayır hər bir şeyi. Normaldır yəni bu məsələlər. Amma bir şeyi unuduruq. Bizim keçdiyimiz yol, yəni bəstəkarlarımızın keçdiyi yol əslində tarix üçün çox qısadır. Çünki çox gənc bir yoldur. Üzeyir bəy 20-ci illərdən o ənənələr, necə deyərlər, onun tərəfindən təməli qoyulub, bu gəlib. Artıq mən hətta təəccüblənirəm ki, 40-cı illərin sonuna yaxın, hətta 40-cı illərin ortasından etibarən, müharibədən sonraki dövrdə artıq bizim çox böyük bəstəkarlarımız ərsəyə gəlib. Yəni tarixdə iz qoyan, Həmin Fikrət Əmirov, Qara Qaraş, Sultan Acıbəyov, Niyazi, hansı ki, ümumiyyətlə musiqimizin belə deyə, keşiyində duran bir şəxs idi. Və bir çox başqaları, onlardan sonra gələn gənc nəsil, Xəyyam Mirzazadə, Arif Məlikov və başqa Akşin Əlizadə, başqaları. Və daha sonra onlardan sonra gələnlər. Bax, mən belə hesab edirəm ki, məhz biz o yolun, davamını düşünməliyik. Üzeyir bəyin qoyduğu yol. Nəyə görə? Çünki burada deməzdim ki, bu sırf belə olmalıdır, amma bu milli kodun olması çox böyük bir dəyərdir. Bu demək deyil ki, götürüb hansısa sitatanı nəyindənsə istifadə eləyəsən, adını qoyasan ki, mən milli bir şeyə, uyğun bir şey yazmışam. Yox. Həmən o indi adlandıran o müasir musiqi, heç xoşum gəlmir o termindən. Musiqinin müasiri necə ola bilər? Bilmirəm. Onda bax öz dövrü üçün müasir idi. Vivaldi və yaxud Mozart, Ursilər, Ursilər. Onlar da reformator bəstəkarlardı. Hərəsi bir, necə deyərlər, böyük bir iz qoyub gedib. Həm texniki mənada, həm də əsərlərin ərsəyə gəlməsini nəzərdə tuturam. Yəni, bunları hamısını nəzərə alanda görürük ki, bax, o milli koddan biz yayınırıq. Və bu çox pis bir əlamətdir. Nəyə görə? Artıq Azərbaycan bəstəkarı adlanan bir amil olmayacaq belə getsə. Mən belə düşünürəm. Yazmaq olar, nə bilim, bu Alman bəstəkarlarının sisteminə də müraciət edir. Amerika, nə bilim, Avropa çox şaxəllidir. Rus musiqisinin də öz bir qolu var. Amma bizim axı özümüzün var bu milli xəttimiz. O milli xətti sadəcə zəngin bir formada təqdim etmək bacarığı olmalıdır. Bu da istedad tələb edir. Hər halda bu tərəfə, bu səmtdə gedən iş uğura gətirib çıxara bilər. Və həmən o dünyaya da inteqrasiya oluna bilər, geniş kütləyə çata bilər və özünə məxsusluğunu itirməz. Mən tamamilə razıyam, çünki əslində kinematografiyadan da söz gedirsə, mən adətən təxminən eyni fikri ifadə edirəm və mənə həddən artıq çox belə tradisionalist, konservator... Mən də eyni şeylə rastlaşıram. Siz başa düşmürsünüz bizi. Deyirəm, ay qardaş, elə şey yaz ki, bu maraqlı olsun. Həm mən özü də çox vaxtda heç öz dinləyicilərimizi nəzərdə tutmuram. Düşünürəm ki, məsələn, bax, əsər gətirilib. Mən bu əsərlə deyək ki, hansı bir xarici orkestrin qabağına çıxıb onları nə ilə təcrübələndirə bilərəmmi? Onlar deməzlərmi ki, bu primitiv bir şeydir gətirmişsiniz və yaxud bu buna bənzəyir. Bənzəməyən bir şeyə keçməliyim. Bu barədə mən hər zaman ən sevdiyim bəstəkarlardan biri olan Akşin Əlizadəni misal çəkirəm. Çünki o, bəlkə də yeganə bizim təkrar olunmaz deyərdim bəstəkarımızdır ki, həmən o dırnaq arası deyilən o müasir texnikanı tam istifadə edə-edə bir dənə də onun xanəsində qeyri-milli bir səs, ton yoxdur. Özü də milli musiqimizə, aşıq musiqisinə, muğama, o qədər həssas yanaşma var onun musiqisində. Xırda belə bir sitatlar hətta o dərəcədə zəngin işlənilib. Yəni, onu primitivləşdirməyib, əksinə daha da zənginləşdirib, daha da onu yüksək bir
səviyyədə təqdim edib dinləyiciyə. Ona görə, məsələn, onun əsərlərini mən hətta xarici ölkələrdə ifa edəndə hər kəs də təəccüb doğurur ki, bu necə belə səslənə bilər? Axı, bu texnika baxımından müasirdir. Amma içində olan bu, necə deyərlər, onun xəmri bu milli məsələlərlə yoğrulub. Ona görə, bax, bunlara mən tövsiyə edərdim bunu sadəcə bizim gənc bəstəkarlarımıza. Ki, unutmasınlar ki, onlar Azərbaycan bəstəkarlarıdırlar. Onlar Alman və onlar, onu demirəm ki, onu da bacarmak lazımdır. Hər tərəfli biliyə malik olmalıdırlar. Həm də ilhamlanmaq falan. Öz xətlərini unutmasınlar. Bu, xüsusilə vacibdir bizim bəstəkarlar üçün. Və bu Üzeyir bəydən gələn o həmin o yolun davamıdır. Davamı da, məntiqli davamıdır. Bəli, bəli. Bəlidir. Məncə çox danışdıq. Məncə də.